bilgisi səmanın bütün qapıları açılır. Bunun mənası budur ki, bəzi qapılar bağlı idi hələ Ramazan özündə, amma Qədir gəlməyi ilə bütün qapılar açıldı. Bir duadır, nə qəşəng duadır, mən yazdım bunu bugün sizə oxuyum. Deyir, ilahi, mən də sailəm. Sail nəyə deyirlər? Dilənçiyə deyirlər. Duadır ya bu, İmam Səccadın duasıdır. Amma mən deyir, fərqli sailəm, fərqli bir dilənçiyəm. Necə? Deyir, bir dilənçi bir nəfərin qapısını döyür. Bir dəfə, iki dəfə. O, heç nə verməyəndə, o çıxır qapıdan gedir. Başqa qapıya gedir. Allah, mən bir sailəm ki, sən qapı döyürəm. Sən açmasan, yenə döyücəm. Ölənə qədər açmasan, yenə döyəcəm. Çünki ikinci qapım yoxdur mənim. O ikinci qapı tapmış deyənə gedirdi. Mən ara gedim. Ya Rəbbim Allah.